Çabran rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində cari ilin iyul və avqust aylarında şəhər ərazisində yerləşən 3 evə qanunsuz daxil olaraq oradan pul və qızıl ziynət əşyaları uğurlamaqda şübhəli bilinən Çabran şəhər sakini. Əvvəllər məhkum olunmuş Murad Məmmədov yaxalanıb. Polis şöbəsində dindirilmə zamanı Məmmədov törətdiyi cinayət əməllərini etiraf edib. Sahiblərinin evdə olmadığı vaxtlarda pəncərədən daxil olaraq mənzillərdən pul və qızıl ziynət əşyaları uğurladığını bildirib. Faktla bağlı cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, istintaq tədbirləri isə davam etdirilir. Araşdırma zamanı məlum olmuşdu ki, Məmmədov Murad Elxanoğlu zərər çəkmiş şəxslərə ümumilikdə 3070 ABŞ dolları, 5000 rus pulu, 1000 Azərbaycan manatı və 5000 manatı dək qızıl ziynət əşyalarını uğurlamışdı. Həmin uğurladıqları qızıl ziynət əşyalarının bir qismi maddi sübut kimi götürülmüş, digər qismini isə Məmmədov Murad Elxanoğlu Bakı və Sumqayıt şəhərlərində müxtəlif qızıl qəbul edən dükanlara satmışdı. Qızılların yarısının şəhərdən başqa-başqa yerlərə ucuz qiymətə vermişəm. Belə də əmələ görə peşmanam.